Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Yuxarı Əskipara kəndindəki 3 ev sərhədlərin demarkasiya və delimitasiyasından sonra Azərbaycan ərazisində qalacaq. Bu barədə erməni jurnalist Voskan Sarkisyan özünün yazısında bildirib. O qeyd edib ki, Azərbaycanla sərhəddə yerləşən və hazırda Yuxarı Əskipara kəndinin yaxınlığında inşa edilmiş 3 evə bugün daşınmaz əmlakın kadastr iradəsinə Tavuş regional bölməsində çıxarış verilməsindən imtina edilib. Onun sözlərinə görə çıxarışın verilməməsinin konkret səbəbləri göstərilməyib. Həmin 3 evdən biri hazırda Rusiyada yaşayan Hrant Qriqoryana məxsusdur. Digər 2 ev isə Voskipardan olan Artyom Manuçaryan və Samvel Saruxanyanındır. Onların hər üçünə Tavuş regional bölməsində çıxarış verilməyib. Səbəbi də açıqlanmayıb. Görünür, həmin evlərin yerləşdiyi ərazi sərhədlər müəyyənləşəndən sonra Azərbaycana veriləcək. Sarkisyan bildirir ki, SSR xəritələrinə əsasən sözügedən evlərin tikildiyi ərazi Azərbaycan torpaqları kimi göstərilir. Sovet xəritəsinə görə Ermənistan-Azərbaycan sərhədi həmin dərədən keçib. Qeyd olunan 3 fərdi yaşayış evi isə Ermənistan-Gürcüstan dövlətlərarası avtomobil yolunun bir hissəsi olan İcevan-Noyanberyan avtomobil yolunun Kirans-Voskepar avtomobil yoluna bitişikdir.